Azərbaycan yanğın söndürənləri Türkiyədə daha bir kəndi yanğından xilas edib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə qüvvələri alovun söndürülməsi əməliyyatlarını peşəkarlıqla davam etdirir. Belə ki, Marmaris bölgəsində yanğınlarla mübarizə aparan yanğın söndürənlərimizin fədakarlığı sayəsində bəzi istiqamətlərdə yanğınların genişlənməsinin qarşısı alınıb. Mürəkkəb dağlıq relyef şəraitinə və havanın yüksək temperaturunun hökm sürməsinə baxmayaraq, Nazirliyin qüvvələri yanğınla mübarizəni mətinliklə davam etdirir.